Göyçay rayonu İsmayılov adına Bığır kənd 3 nömrəli tam orta məktəbin direktoru Şəfaqət İsmayılova vəfat edib. İxtisasçı Azərbaycan dili və ədəbiyyat müəllimi olan İsmayılova uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkirmiş. O, ötən gün 61 yaşında dünyasını dəyişib. Qeyd edək ki, İsmayılova 1985-ci ildən qeyd edilən məktəbin direktoru idi. Allah rəhmət eləsin.